Bəli, salamlayıram sizi bir daha. Bugün Bakıda keçirilən forum çərçivəsində müzakirələr davam edir və iclaslarda müxtəlif istiqamətlər üzrə müzakirələr keçirilir. Belə ki, həm siyasi, iqtisadi, hüquqi və humanitar məsələlər üzrə müzakirələrdən söhbət gedir. İstərdim həminki elə iclaslar haqqında və ümumilikdə burada olan müzakirələr barədə bizə elə xarici nümayəndəliklərin özləri daha ətraflı məlumat versinlər. Gəlmişkən yanımda elə Nigeriya parlamentinin üzvü Adamo İbrahim Gamava var. Elə onunla həm söhbət olacaq. Hello, nice to meet you first of all here. Thank you. I want to ask you a question about this forum and your expectation about this forum, and a couple of words about the discussions, the main theme of this discussion. Sure. Thank you very much. We are here for the conference. As you know, this is the parliamentary arm of the Organization of Islamic Conference, which is supposed to be galvanizing the interests of Muslims around the world, protecting the interests of especially the minorities and anywhere in the world. There are so many agenda actually to protect the interests of Muslims around the world. So we're here for the conference to participate in every of the meetings so that we can promote the interests of Nigeria as well. Thank you so much for your time and for the interview. Thank you. Thank you. Bəli, müsahibimiz qeyd elədi ki, bu forum əslində müsəlman dünyasının maraqlarını bir araya gətirmək məqsədi daşıyır və məqsəd dünyanın müxtəlif yerlərində yerləşən, yaşayan müsəlmanların və üzv dövlətlərin maraqlarını müdafiə eləməkdə əsas buradakı müzakirə mövzuları və eyni zamanda gündəlikdə bu istiqamətdə dayanan məsələlərdən danışdı və qeyd etdi ki, çoxsaylı məsələlər yer alır və burada keçirilən müzakirələrdə iştirak eləyərək onlar da öz ölkələrinin nümayəndəsi olaraq Nigeriya Respublikasının maraqlarını burada təmsil edirlər və hələlik bizim çatdıracağımız son məlumatlar bunlar idi. Qarşıdakı xəbər buraxılışlarında sizə bu forumun 20-ci sessiyasından daha ətraflı məlumatları təfərrüatlarla çatdırmağa çalışacaq. Hələlik isə sözü yenidən studiyaya ötürürəm.